Səlyan rayonunda 1996-cı il təvəllüdlü Əmir sevgi münasibətində olduğu Aygün ilə cinsi əlaqədə olmaqda ittiham edilib. Əmir 2022-ci il oktyabrın 1-də yaşadığı Səlyan rayonunun kəndində yerləşən fərdi yaşayış evinin həyətində evliliklə bağlı təşkil olunmuş toy məclisindən sonra həmin gün saat 23 radələrində aralarında 11 il yaş fərqi olan həmin dövrdə 16 yaşına çatmamış 2007-ci il təvəllüdlü Aygünlə öz razılığı ilə cinsi əlaqədə olub, onun qızlıq pərdəsinin tamamlığını pozub. Bundan sonra Əmir 15 yanvar 2023-cü il tarixədək olan müddətdə Aygün ilə mütəmadi olaraq cinsi əlaqədə olub. Hadisəni törədən Əmirin barəsində Cinayət Məcəlləsinin 152.1 14 yaşına çatmış, lakin 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma və ya seksual xarakterli digər hərəkətlər etmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Əmir ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, zərər çəkmiş Aygün ilə Bakı şəhərində tanış olub, həmin vaxtdan bir-birlərini seviblər, aralarında münasibət yaranıb. Biz ailə qurmaq qərarına gəldik. 2022-ci ilin sentyabrın 8-də Aygünü ailə qurmaq məqsədi ilə Bakı şəhərindən maşınla Səlyan rayonunun kəndində yerləşən evimizə gətirdim. Bundan sonra Aygünün anası Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək qızının evdən getməsi, bir daha geri qayıtmaması barədə məlumat verdi. Mən də Xəzər rayon polis idarəsinə tələbi ilə Aygün ilə birlikdə həmin idarəyə getdim. Orada Aygünün anasına təhvil verildi. Bundan sonra Aygünün anası onun mənimlə ailə qurmağıma icazə verdi. Mən də Aygünü götürərək yaşadığım evimizə gətirdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxsin sözlərinə görə 1 oktyabr 2022-ci ildə evlərinin həyətində toy məclisi təşkil olunub. Lakin həmin vaxt Aygünün 15 yaşı olduğu üçün bu səbəbdən nikahımızı rəsmiləşdirə bilmədik. Toy günü saat 23 radələrində Aygünün 16 yaşına çatmadığını bildiyim halda onunla ilk dəfə cinsi əlaqədə olaraq qızlıq bəkarətini pozdum. Bundan sonra Aygün ilə birlikdə 15 gün bir yerdə qaldıq. Həmin müddət ərzində mütəmadi olaraq Aygün ilə təbii yolla cinsi əlaqədə oldum. Evləndiyimiz gündən 15 gün sonra Aygün xəstələndi. Buna görə anasının yanına, Bakı şəhərinə getdi. Orada 4 ay qalaraq müalicə aldı. Mən Aygünə zəng edərək onun geri qayıtmasını tələb etdim. Aygün isə etiraz etdi. Buna görə də aramızda mübahisə yarandı. Aygün də əsəbləşərək Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək barəmdə şikayət etdi, deyə Əmir ifadəsində göstərib. Əmir qeyd edib ki, Aygünün müraciətindən sonra Səlyan rayon polis şöbəsində aparılan araşdırma zamanı onunla barışıb, onun evlərinə gətirib. Aygünün anası polisə şikayət edəndən sonra, yəni 2023-cü ilin yanvarın 15-dən artıq Aygün ilə heç bir cinsi əlaqədə olmamışam. Əvvəldən Aygünün 15 yaşı olmasını bilməmişəm. Yalnız toy günü Aygün ilə ilk dəfə cinsi əlaqədə olaraq onun qızlıq bəkarətini pozan zaman artıq onun 16 yaşının olmadığını bilmişəm. Səhv etdiyimi başa düşürəm, tutduğum əməldən səmimi peşmanam, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Aygünün sözlərinə görə anası ilə birlikdə əvvəllər Ağcabədi rayonunun kəndində yaşayıb. Həmin kənddə yaşadıkları dövrdə kənd orta məktəbinin 5-ci sinifinə kimi oxuyub və ondan sonra daha məktəbə getməyib. 5 il əvvəl isə anam ilə birlikdə Bakı şəhəri, Xəzər rayonunun Zirə qəsəbəsi Südcülük Safxozu adlanan yaşayış massivinə köçdüm. Orada yaşamağa başladım. Səlyan rayonunun kəndindən yaşayan Əmirlə 2022-ci ilin sentyabr ayının əvvəllərində Xəzər rayonunun Zirə qəsəbəsində yerləşən parkda tanış oldum. Həmin vaxtdan sonra aramızda münasibətimiz yarandı və mütəmadi olaraq mobil telefon vasitəsilə danışdıq, əlaqə saxladıq. Bir müddət belə əlaqə saxladıqdan sonra Əmir mənimlə ailə qurmaq istədiyini bildirdi. Onun bu təklifinə razılıq verdim. Lakin anamın
buna razı olmayacağını dedim və məni qaçırmasını təklif etdim. Əmir də mənimlə razılaşdı, deyə Aygün ifadəsində göstərib. Aygün qeyd edib ki, 2022-ci ilin sentyabrın 8-də saat 21 radələrində Əmir ona zəng edib və parkda gözlədiyini bildirdiyində evlərindən özünə lazım olan əşyaları götürüb, evdən çıxaraq Əmirin parkda onu gözlədiyi yerə gəlib. Bundan sonra Əmir mənimlə ailə qurmaq məqsədi ilə bir yol maşını ilə Sələyan rayonunun kəndində yerləşən evlərinə gətirdi. Əmirin valideynləri məni mehriban qarşıladı. Həmin gün Əmirgildə bacısı ilə birlikdə gecələdim. Anam mənim Sələyan rayonunun getməyimi bilmədiyindən bundan narahat olub və Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək mənim evdən getməyimi bir daha geri qayıtmağım barədə məlumat verdiyindən səhəri gün Xəzər rayon polis idarəsinin əməkdaşları Əmirlə əlaqə saxlayaraq mənimlə birlikdə idarəyə gəlməli olduğumuzu dedilər. Ona görə də səhəri gün Əmirlə birlikdə Xəzər rayon polis idarəsinə getdim. Orada bizdən izahat alınandan sonra məni məhkəmə tibbi ekspertizadan keçirdilər. Üzərimdə heç bir xəsarət olmadığından, Əmirin mənimlə cinsi əlaqədə olmadığından, qızlıq bəkarətimin pozulmadığından məni sonra anama təhvil verdilər. Əmirin anası mənim anama dedi ki, Aygün bizim gəlinimizdir. Biz onu evimizə aparmaq istəyirik. Anam vəziyyəti belə gördü və mənim Əmirlə ailə qurmağıma razılıq verdi. Bundan sonra yenidən Əmirlə Səliyan rayonuna qayıtdım, deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Aygünün sözlərinə görə 1 oktyabr 2022-ci ildə Əmirin yaşadığı Səliyan rayonunun kəndində yerləşən evlərində onların toyu olub. Lakin həmin vaxt 15 yaşım olduğundan nikahımızı rəsmiləşdirə bilmədik. Toy günü saat 23 radələrində Əmir mənimlə ilk dəfə yaşadığımız evdə cinsi əlaqədə olaraq qızlıq bəkarətimi pozdu. Ondan sonraki 15 gün ərzində bir yerdə qalmaqla mütəmadi olaraq Əmir mənimlə cinsi əlaqədə oldu. Evlənəndən 15 gün sonra xəstələndi və başımda kəskin ağrılar yarandı. Bu səbəbdən tez-tez qız olmalar keçirdim. Ona görə də Əmirdən icazə alaraq anamın yanına qayıtdım. Bundan sonra anamın yanında qalaraq təxminən 4 ay müalicə aldım. Əmir həmin vaxtlarda tez-tez zəng edərək mənimlə əlaqə saxladı. 4 ay keçəndən sonra isə məndən geri rayona qayıtmağımı tələb etməyə başladı. Əmirə səhhətimin yaxşı olmadığını, buna görə bir az da anamın evində qalacağımı dedim. Bundan Əmir əsəbləşərək telefonda üstümə qışqırdı. Bundan sonra aramızda sözlə mübahisə yarandı. Vəziyyəti belə gördüm və Əmirdən gələrək məni rayona aparmasını xahiş etdim. Lakin Əmir rayona özümün gəlməli olduğumu bildirdi, mənimlə mübahisə etdi. Əsəbləşdiyim üçün Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə zəng edərək, Əmirlə birgə yaşadığımız dövrdə məni döyməsi, bıçaqla hədələməsi barədə məlumat verdim. Əslində, heç vaxt belə şey olmayıb. Əmir məni döyməyib, bıçaqla məni öldürəcəyi ilə hədələməyib. Ondan yalnız evlərinə qayıtmağımı tələb edib. Əmir bu tələbini mənə çox əsəbi formada etdiyindən əsəbləşmişəm və həmin vaxt onun barəsində 102 xidmətinə düzgün olmayan məlumat vermişəm, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Səliyan rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Əmirin barəsində Cinayət Məcəlləsinin 70-ci şərti məhkum etmə maddəsi tətbiq olunub, ona 1 il sınaq müddəti olmaqla 1 il şərti cəza verilib.